Salam, hər vaxtınız xeyir olsun. Hörmətli YouTube kanalımızın izləciləri. Xırdalan şəhərinin mərkəzində 12-ci mərtəbəli binanın 8-ci mərtəbəsində bir otaqlı mənzil təklif edirəm. Mənzilimizin divar altı sahəsi 63 kvadratdır. Bu gördüyünüz qonaq otağı təxminən 26-27 kvadratdır. Mənzildəki nə əşyalar gəlirsə, hamısı qalacaqdır. Kupçalı mənzildir. Orta mərtəbədə orta təmirli evdir geniş evdir, bir otaqlıq. Çıxarış birbaşa alacaq adına yazılır. Tam da şəhər içində evdir, binadır. Belə bir möhtəşəmdir. Qonaq otağı var, qonaq otağından balkona çıxışı var. Bu gördüyünüz balkon kombi aparatıdır, hamsi qalır. Yaşaşdı evdir. Ev mənzildə 300 manat kvadrat yaşayırdı. Hal-hazırda satıldığına görə boşalıbdır. Bura mənzilin giriş hissəsidir, gördüyünüz kimi. Çox adam bu evi 2 otaq deyir, 3 otaq deyir. Bu orijinal 1 otaq saxlayıbdı. Prixojme verir, giriş qapısını görürsüz. Çox geniş bir prixolu var. Bura bunun mətbəx hissəsidir. Burada da nə əşya görürsüzsə, hər şeyi qalır. Soyuducudur, mətbəx mebelidir, qazlı aspiratordur. Orta təmirli evdir, kupçalıbdı. Kupça bir baş ağrınız yoxdur, yazılır. Burdan da balkonlar çıxışı var. Həmr otaqdan balkona çıxış var. Belə bir bir otaqlı, kupçalı, orta mərtəbəli ev düz Füzuli Alam şəhərinin mərkəzidir. Bazarı, məktəbi 100 metrliyindədir. Burada bunun hamam otağıdır. Bir neçə suallar da qoyulubdu. Məhzdə kvartiqant yaşı ilə bərabərdir, 300 manatdır. Gəlin baxın, belə satışda hər saat bu qiymətlə kupçalı ev olmur. Qiyməti 64.000 manatdır. Real alıcı endirimi var. 63 kvadrat divar altı sahəsi var. Birbaşa köçü alıcının adına yazılacaq. Kanalımıza abunə olmağı unutmayın. Yer sıxı mənzillərdə xəbərdar olun. Bu günə bu qədər. Sağ olun.